Bakıda hakim Yeni Azərbaycan Partiyasının da iştirakı ilə siyasi partiyalar, media və vətəndaş cəmiyyətinin nümayəndələri siyasi partiyalar siyasi proseslərə xarici müdaxilə cəhətlərinə qarşı mövzusunda dəyirmi masa keçiriblər. Yapı partiyanın sədr müavini icra katibi Əli Əhmədov təmsil edib. Tədbirdə Azərbaycan Demokrat Partiyasının sədri Sərdar Cəlaloğlu, Azərbaycan Xalq Partiyasının sədri Pəna Hüseyn, Ağ Partiyanın sədri Tural Abbaslı, Klassik Xalq Cəbhəsi Partiyasının sədri Mir Mahmud Mirələoğlu, Azərbaycan Milli İstiqlal Partiyasının sədri əvəzi Arzuxan Əlizadə, Vətəndaş və İnkişaf Partiyasının sədri Əli Əliyev də iştirak edib. Müsavat Partiyasının başqanı Arif Acılıya dəvət göndərilsə də dəyirmi masaya qatılmayıb.